Hamıya salam. Ağlıma bir fikir gəldi. Çiyələyi, moruğu və qırmızı qarağatı, smarodinanı birləşdirib bir mürəbbə bişirim. Görüm necə alınacaq. Bunun üçün mən 1 kilo çiyələk, yarım kilo moruq və yarım kilo qırmızı qarağat götürdüm. Gilə meyvələri yudum və təmizlədim. İndi də tökürəm böyürləyənə. Üzerine biraz şeker tozu tökürəm. Sonra moruq. Və qırmızı qarağatı əlavə edib. Ondan sonra üstünə şeker tozunu əlavə edirəm. Və 6-7 saat axşamdan səhərə qədər qoyuram belə suyu çıxana qədər. 2 kilo gilə meyvələrə, çiyələk, smarodina və moruğa 2 kilo pesok əlavə etdim. Mürəbbənin üzərinə 1 stakan su tökdüm, soyuq su və lap balaca xodda indi bunu əridəcəm. Mürəbbəmiz hazır, bişib. Görün nə gözəldir. Düzdür, rəngini sizə buradan telefonla ötürə bilmirəm. Dediyim kimi mürəbbəni balaca xodda qoydum. Tam pesoku, şəkəri əriyəndən qədər. Şəkər əriyəndən sonra gür xodda 20-25 dəqiqə bişirirəm. Ara sıra sirkələyirəm ki, köpüklər ortaya gəlsin. Bir də burada yəqin ki, limon dilimi görürsünüz. Mən limon turşusu qatmıram mürəbbə bişirəndə. Belə limon dilimləri atıram içinə. Xarlanmasın deyə mürəbbə. Yəni belə. Salfetka ilə də köpüğü yığdım üzərindən və tam soyandan sonra yığacağım bankalara. Çox gözəldir, rəngi də qəşəng çıxıb. Siz də sınayın. Bu 3 gilə meyvəni birləşdirib bişirin. Məncə dəyər. Həm vitamin deposudur, həm də ləzzətlidir. Bişirən hər kəsə nuş olsun. Bu da bizim çiyələk, moruq və qırmızı qarağat mürəbbəmiz hazırdır. Rəngini sizə ötürə bilmirəm kameradan, amma çox qəşəngdir, ətri də qəşəngdir. Siz də sınayın.